Koroğlu metro stansiyası yaxınlığında isə avtobuslara ümid bağlamayın. Çünki bu ərazilərdə avtobuslar gözə dəyməyəcək. Bəs harda ictimai nəqliyyata minmək imkanınız olacaq? Nurlan Rafiqoğlu'na işidək. Artıq metronun Koroğlu stansiyasının yaxınlığında hərəkət edən sərnişin avtobuslarının istiqaməti dəyişdiriləcək. Yalnız həmin avtobuslar metronun Neftçilər və Qaraqələv stansiyasının yaxınlığından hərəkət edə biləcək. Paytaxta keçiriləcək Avropa oyunları zamanı baş verə biləcək tıxacların qarşısını almaq üçün Bakı Olimpiya Stadionunun yaxınlığında sərnişin avtobusları fəaliyyət göstərməyəcək. Metronun Koroğlu stansiyasının yaxınlığında quraşdırılan dayanacaqlar yalnız ekspres avtobusların sərnişinləri üçün nəzərdə tutulub. Bakı və onun ətraf qəsəbələrindən gələn marşrutlar burada dayanmayacaq. Bununla da sıxlığın nisbətən aradan qaldırılmasının mümkün olacağını deyən Nəqliyyat Nazirliyinin rəsmisi Namiq Həsənov onu da əlavə etdi ki, Ziya Bünyadov və Heydər Əliyev prospektlərində sərnişin avtobusları işləməyəcək. Qaraqələv metrosu stansiyası ətrafına, Neftçilər metrosu stansiyası ətrafına təklif olunan alternativ yollarla gedənlərə onu da demək istəyirik ki, bu iki marşrut üzrə, yəni Heydər Əliyev prospekti və Ziya Bünyadov prospektli hərəkət edənlər belə deyək ki, heç də onu belə şey anlamasınlar ki, yəni onlar tutaq ki, Bakı kəndlərindən gəlib öz iş yerinə gedə bilməyəcək. Əksinə, yəni bəzilərinin yolu hətta qısalır, bəzilərinin yolu olursa uzana bilər. Məlumunuz olsun ki, metronun Koroğlu stansiyası istiqamətinə hərəkət edən avtobuslara alternativ yollardan istifadə edilməsi tövsiyə olunacaq.